Deməli, mənə bu gün də orduda xidmət edən əziz vətəndaşlar, dəyərli dostlar, istəyirəm Azərbaycan xalqı bunun fərqində olsun. Bu gün də hərbi xidmətdə olan bir yoldaş zəng elədi. Dedi, oğlum müəllim, mən efirdə xidmətdəyəm deyə bilirəm ki, çıxıb efirə danışsam məni burada öldürəcəklər. Məni yaşatmazlar. Amma vicdanım narahatdır. Özümə borc bilirəm ki, bu məlumatları sizə deyəm. Siz axı çatdırın, ölkənin başçısı var, öz ölkənin prezidenti var. Onun xanımının adı hallanır bütün bu məsələlərdə. Ona görə də xalq bilməlidir bunu. Dedim, nə məsələdir? Dedi ki, xanlar Vəliyev bütün hərbi hissələrə taksa qoyub. Neçə illərdir, bu hamı bəlli deyir də bu. Xanlar Vəli bütün generallara, polkovniklər, hərbi hissələrə taksa qoyub. Yəni, xərəş kəsibdir. Sən bu qədər verməlisən, abi bay. Verməyəndə başına oyun açırlar. Əskərlərin arasında özlərin adamları var. Bir də baxdın ki, əskərlə iki-əskər savaşdırırlar, ya bilim, zabitlə nəsə bir problem yaradırlar. Qəsdindən torbasını dikirlər, başlayırlar adama zabitə evin eşini satdırmağa. And içirdi, dedi, mən zabit şərəfim and içirəm. Dedi, hətta sizin efirdə olan yoldaşda da var, həbsə soruşun. Bunu bilməyən yoxdur. Xanlar Vəliyev bütün hərbi hissələri neçə ildir oturdubdur xəraca. Ona görə də deyir, polkovnikdir, misalətimiz, taqım komandiridir, pul verməlidir. Rəsmən sistem qurublar. Deyir, pul alınmalıdır. Bu da məcbur ki, əskərini döysün, söysün, incitsin, torba tiksin, pul qoparsın. Bu vəziyyətdir Azərbaycan ordusunda. Hələ deyim, mən o ərzaq yeyintisi, nə bilim, silah yalandan alıb, silmək, neynəmək, hamı deyib, bunlar o qədər cinayət fəaliyyətləri var ki, bu orduda. Amma dedi, bu məsələdə Xanlar Vəliyevin xüsus rolu var. Prezidenti alladan da, prezidenti xəyanət edən də Xanlar Vəliyevdir. Biz deyib, açıq şəkildə deyirlər ki, orduda, bu pul hara yığılır, bu qədər pul neyinir Xanlar Vəliyev? Deyir, oradan hərbi prokurorluqdan şayəni özlərim yayır, ya Xanlar Vəliyevin tapşığına bu hansı qayda yayırlar ki, yığılan pullar gedir Mehriban Əliyevanın fonduna, Heydər Əliyev fonduna. Bunu da Mehriban Əliyevə da bilinməlidir, İlham Əliyev də bilinməlidir, Azərbaycan xalqı da bilinməlidir. Mən hesab edirəm ki, bu məsələ adi məsələ deyil. Əgər bir orduda rüşvət və korrupsiya adi hala çevrilibsə, bu qədər total xarakter alıbsa və bundan daha bunun xəbəri var, həkəsin vecindən deyilsə, bu, o deməkdir ki, dövlətimiz çox təhlükəli əllərdədir. Şəxsən mənə o zəngirən yoldaş dedi ki, mən bunu istənilən vaxt çıxıb deyəcəyəm, ifadəmi verməyəm mən hazıram, amma indiki mərhələdə, necə ki, bu adamlar hamısı vəzifədədir, mənim dedi, səsimət də verir məni, bilin ki, mən sabah məni öldürüləcəyəm. Yüzdənlə deyə belə adam olur, bir fakt olubdur. Adamları öldürüb, orqanlarını satıblar, siz deyə mənə soruşuyuz, bunu haradan bilirsiniz siz? Dedim, mən ki, sənin kimi namuslu adam az deyil ki, sən gelib mənə deyirlə də bu şeyləri. Adam dedi ki, mən dəqiq bilirəm ki, hansı əskərə, hava kim vurubdur, hansı məqsəd ilə, məhz onun orqanını satmaq niyyəti ilə. Budur vəziyyət. Hərbi prokurorluq dostum var, o dedi, xanlar və yığıb kimlərsə izlas edib ki, bu məlumatı kim verir şeyə, onlara, bunlar haradan bilirlər, isimizdə satqın var və Qurban Məmmədovun əleyhinə danışmaq üçün orada hansısa həkimlərə, həkimlərsə göstəriş veribdir hərbi prokurorluqda. Xanlar Vəliyevin başlığı altında. Mənim əleyhimə nə danışarsınız, mən yetim oğlanım, dədəm yox, anam yox, oturmuşam burada xaricdə, qərib yerdəyim mən. Mən nəyini yazsın ki? O danı çünki mənim əleyhimə. Çıxı bunlara cavab verməlisin, Xanlar Vəliyev. Sənin törətdiyin bu cinayətlər var, ha? Sənə bir 15 dəfə, 100 dəfə ömürlü həbs verilməlidir. Sən dar ağızı asılmalı adamsan. Sən Azərbaycan ordusunu məhv eləmişsən. Ona görə də mən istərdim ki, burada hərbiçilər də elə bu suallara bir aydına gətirərdilər ki, doğrudan Azərbaycan ordusunda xərəcə oturdurulub hərbiçilər. İkincisi, doğrudan Mehriban Əliyevanın fonduna, Heydər Əliyev fonduna Xanlar Vəliyev pul keçirir. Pul nəqdə keçirir, biz bilməliyik də, indi orduya bu da pul ayrılır, oradan bu da pul yığılır. Bu pulun necə faizi gəlir, qayılır Heydər Əliyev fonduna. Əslən, vətənlər, dövlət başdan ayağa iyilənib, ifonət iyi verir. Çürüyü bir hakimiyyət. Bara düşünsünüz, ona görə bugündəyik.
Şiddətə verin ki, 36 gündür bu məsələ müzakirə olunur. Dövlətin vecinə deyil. O arabi çıxardılar, müxalifətdə olan özünü, əldə qayırma müxalifətləri var ki, biri buradan danışır, biri buradan danışır, bizi diqqət yandırırlar. Güya biz, sən demə, kimsə bizi öyrədir burada, güya mən burada kimlərsə öyrədirəm, sən demə, bu danışan adamlar heç real adam deyirlər, bunlar saxtadırlar, maketlər. Məsəl üçün Ruslan Məmmədov taxtadan düzəldiblər, bu bərdəli zad deyil. Bu taxtadan maketini düzəldiblər, bu saxtadır bu adam. Arxasında demə, bu mikrofon qoyublar, mantifon danışır. Danışan Ruslan Məmmədov deyil, ha? Şəkillər məsələn, belə baxırlar, Namiq Mustafayev. Deyirlər, bunun dəmirçini düzəldir, bu dəmirdən düzəlib bu. Valdə xanı plasmasdandır. Bu onun oğlu ölməyib ki. Oğlu ölən başqa bir adamdır. Bu Valdə xanım kimsə adına danışır. Adamın namusu olar, adamın qeyrəti olar, adamın əxlaqı olar. Siz özünüzü nə yerə qoymusunuz? Bu qədər hadisə baş verib dünyanın gözü qabaq. Bu əsrin cinayətidir. Əsrin cinayətidir. Bu dünya miqyasında son 100 ildə, 200 ildə belə cinayət olmuyor. İnanın mən olmuyor. Akilə Amerika tutdu. O orta şərqdəki nə bilim Guantanamo deyirlər, nə deyirlər, bir aparmış deyək terrorçuları. Əyəsə orada belə işgəncələrə verilməyib. Adamı döyüb öldürərlər, gülləliyərlər, asarlar. Amma ta bu qaydada nə bu dırnağını çıxardı, onun yerini duz tök, ona tox ver, cinsiyyət orqanına tox ver, damağına tox birləşdir. 100 adamı lüt soyundur, toxu birinin ilə 100-cünün arasında vır bir-birinə. Bu nə demək olduğunu anlayırsınız yoxsa yox? Belə bir cinayət olmayıb yer üzündə. Sayına, maçtabına, o işgəncənin növlərinə görə izvraşşenes bir sözü var, izvraşşonni, rusların gözəl bir sözü var, mən bilmirəm Azərbaycan dilində bunu mən necə ifadə edeyim. Bu baş verən hadisələr pozğun, əxlaqsız bir təfəkkürün, düşüncənin məhsuludur. Normal əxlaqlı adam belə şey eləməz. Normal adam, normal kişi. Başqa kin cinsiyyət orqanına tok qoşmaz. Başa düşürsünüz nə deməkdir bu?